Ona qədər biz sizin yerləşdirdik kirayəyə. Günü bu günə. Yox, yox, yaşayam. Mən kirayə edəcəm. Adil müəllim, mən deyim ki, çıxış olun. Çıxış olun deyim. Bir dəqiqə, bir dəqiqə. Adil müəllim, mən çıxış olun deyim. Adil müəllim, çıxış olun deyim. Düzü, dəriyə düşür, kirə axtarana qədər atletlər kəndi boşdur. Bir də, abi də, onu qayara yatırma. Niyə? Erməni idmançısınlar bizim, haramız əsir. Bir də, səbəbin deyim nə üçün? Hədi. Atletlər kəndi birincisi, bilirsiniz ki, pandemiya xəstələrindən üçün, yoxanlar üçün yerləşdirib oraya 13 işdə. Oraya getmək mümkün deyil. Onu bir dəfəlik bilin. Yoxsa, əlbəttə ki, oraya da yaxşı verə bilər, deyiriz də. Bura bax, o səkişi yığışdır, özünə hörmət edin. Məlim, televiziyadan olur. Söhnə axıya, yığışlar. Niyə ki? Yığışlar. Mən deyim ki, çıxış olun, çıxış olun deyim. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Adil müəllim, mən çıxış olun deyim. Adil müəllim, çıxış olun deyim. Düzü, dəriyə düşür, kirə axtarana qədər atletlər kəndi boşdur. Bir də, abi də, onu qayara yatırma. Niyə? Erməni idmançısınlar bizim, haramız əsir. Bir də, səbəbin deyim nə üçün? Hədi. Atletlər kəndi birincisi, bilirsiniz ki, pandemiya xəstələrindən üçün, yoxanlar üçün yerləşdirib oraya 13 işdə. Oraya getmək mümkün deyil. Onu bir dəfəlik bilin. Yoxsa, əlbəttə ki, oraya da yaxşı verə bilər, deyiriz də. Bura bax, o səkişi yığışdır, özünə hörmət edin. Məlim, televiziyadan olur. Söhnə axıya, yığışlar. Niyə ki? Yığışlar. Gel be. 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 Gel